Dostlar, Şəkidəyik hal-hazırda. Dedi istirahətimizi tam tamamlayaq. İndi karvansaranın yanını keçirik, görürsünüz. Elnur, hələ bu tərəflərə bax. Mənzərədir, mənzərə, mənzərə. Çox mükəmməldir. Şəki həqiqədən canlı ensiklopediyadır. Canlı ensiklopediyadır. İndi qardaşlarımızı atdıq Xansaranın yanına. Özümüz bir iş var, onun dalınca gedirik. Çox mükəmməldir, çox. Ləzzəti də Elnur. Hava da mükəmməl. Şeydir, hava da qəşəng, gəzməli yerlər də çoxdur. Tarixi ilə mükəmməldir təbii ki.